Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Sallallahu ve sellem ala nebine Muhammedin ve ala alihi ve men istenne bi sünnetihi ile yümmidine emme ba'd. Salamlıyorum her şeyi. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Elhamdülillah. Bildiğimiz gibi Allah subhanahu ve teala'nın üzerimize olan nimetleri soktu. O nimetlerden de en büyüğü İslam nimetidir. Kur'an, sünnet nimetidir ki Allah Teala bizi bu yola yöneldi. Elhamdülillah. Ona göre Allah Teala'ya ne kadar şükürlesek yine de azdır. Lakin bilmek lazımdır ki bu nimetin kalması için sebepler var. Sebepler de bu yola davet etmek ve bu yolda davette necə deyirlər aktiv olmak, Allah'ın yoluna davette çalışkan olmak. Allah Teala Kur'an-ı Kerim'də buyurur ki: "Vemen ehsane kavlen mimmen da'a ila Allah ve amila salihan ve qala innani minel muslimin." İnsanları Allah'a tərəf çağıran, özü də salih əməl edən ve mən müsəlmanlardan deyəndən daha doğru söz danışan veya daha gözəl söz danışan kim ola bilər? Allah'ın yoluna dəvət eləmək ən gözəl sözdür və ən gözəl yoldur. İnsanı Allah'a yaxınlaşdıran ən salih əməllərdəndir. Və Allah Teala Quran-ı Kerim'de başqa ayədə bildirir ki, bu yolda, bu dəvətdə bir-birimizə yardım eləməliyik. وَتَعَوَنُوا عَلَّ الْبِرِّ وَالتَّقْوَى الْآيə Allah'tan qorxmaqda və xeyir işlərdə bir-birimizə yardım eləyin. Biz ümumi müsəlmanlar, sıralı müsəlmanlar, hər birimiz Allah'ın dininə yardım eləmək üçün Allah Teala bizə asan yollar nəsib eləyib hal-hazırda. Və onlardan da biri sosial şəbəkələrdir ki, biz bu sosial şəbəkələrdə öz dəvətimizi, haqq dini, Quranın sünnəti insanlara çatdıra bilərik. Alimlər deyirlər ki, sosial şəbəkələrdə Allah'ın dinini yaymaqda aktiv olun, çalışqan olun. Çalışın ki, Allah'ın dini sosial şəbəkələrdə, yəni necə deyirlər, var gücümüzlə çalışın ki, qoyun bu dəvət yayılsın. Və elhamdülillah, dəvətin yayılmasında da biz müsəlmanlar bir-birimizə yardım eləməliyik. Baxsaq elm əhli, Allah onlara bərəkət versin, elm tələbələrimiz danışırlar, dəvət aparırlar, tövhidi insanlara çatdırırlar, sünnəti insanlara öyrədirlər, şirkdən və bidətdən çəkindirirlər. Biz də öz növbəmizdə onlara dəstək olmalı və yardım eləməliyik. Necə yardım eləyə bilərik? Asan və rahat şəkildə əlimizdə olan cihazlarla, paylaşılan dərsləri dinləməklə, onları gözəl rəy yazmaqla və tələb olunan işarə, layiq deyirlər, o işarəni qoymaqla dəvətə yardım eləyə bilərik. Görsə Allah da deyir ki, xeyir işlərdə və Allahdan qorxmaqda bir-birinizə yardım eləyin. Ən xeyir iş, xeyir işlərin əsası insanları Allahın dininə dəvət eləməkdir. Biz dərslər, görürsən bizdən dərslər paylaşılır, qruplarda, kanallarda dərslər paylaşılır. Biz sadəcə baxırıq, izləsək izləyirik, dinləsək dinləyirik, sonra keçirik üzərindən. Belə olmamalıdır. Əgər biz istəyirik işte, dəvət yayılsın, haqq din yayılsın, bizdən tələb olunur ki, o dərsləri dinləyəndən sonra gözəl rəy yazaq və bu işarəni qoyaq. Əgər biz belə etsək, o dərsə, o faydaya 10 nəfər qulaq asacaqsa, 10 nəfər artacaq. Artdıqca gedəcək. Və biz səbəb olacaq dəvətin yayılmasına. Düşəcək Allah Teala'nın bu ayələrinin mənasına. Həmçinin Allah Teala başqa bir ayda vurur ki, İntan surullaha yansurukum və isən bit əqdəməkum. Əgər siz Allaha kömək etsəz, Allaha yardım etsəz, Allah da sizə kömək eləyər, Allah da sizə yardım eləyər. Əgər bu günləri bizdən tələb olunan, o dərslərin, o xeyrin çox insana çatması üçün bizdən tələb olunan, o dərslərin aşağısında rəy yazıb, Allah bərəkət versin, Allah da Allah daha da artırsın, Allah da Allah xeyirli bərəkətli etsin kimi kəlmələri yazmaqla və bu işarəni qoymaqla yardım eləyə biləriksə, biz bu məsələdə səhlənkarıq eləməməliyik. Məsələn, baxırsan, bir kanalda, bir qrupda 500, 600, 700 ibadət əhli var, orada dərs paylaşırsan, lakin görürsən 10, 15, 20 nəfər insan reaksiya verir və ya vermir. Bu da bir müsəlman üçün, bir toplum, dindar toplum üçün necə deyərlər, dəvəti yardımsız qoymasıdır. Olmaz yardımsız qoymaq. Əgər sən bunu bacarırsansa və bu əməlinlə dinə, dəvətə böyük bir xeyir verə bilirsənsə, niyə görə özü bundan məhrum edirsən, həmçin dəvəti bundan məhrum edirsən? Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə deyir ki, لَا تَزَالُ تَائِفَةٌ مِّنْ اُمَّتِ مَنْصُورِ ظَاهِرِينَ عَلَى الْحَقِّ لَا يَضُرُّهُمْ مَنْ خَالَفَهُمْ وَلَا مَنْ خَذَلَهُمْ Peygamber sallallahu aleyhi ve sellem der ki, kıyamete kadar benim ümmetimden
haq üzərində kömək olunmuş bir tayfa olacaq. Onlara müxalif olan, müxalif yəni özlərindən olmayıb, qıraqdan onlara müxalif olanlar onlara heç bir zərər verə bilməz. Vələ mən xəzələhum, özlərindən olub onları köməksiz qoyanlar da onlara heç bir zərər verə bilməz. Əgər sən bu xeyri verə bilirsənsə, sənin bir sözünlə, əməlinlə o dəvət xeyir gətirəcəksə, dəvətə xeyir gətirəcəksə, çox insana çatacaqsa, ola bilsin o insanlar sənin səbəbinlə o dərsi dinləyər, sünnəti inkar edən insanlara o rəddiyələr çatarsa, sünnənin doğru olmasını, Allah Rasulü sallallahu aleyhi ve sellemin hədislərinin səhih hədis olmasını qəbul edərsə və sən bunun səbəbi olacaqsan. Peyğəmbər sallallahu aleyhi ve sellem başqa hədisdə deyir ki, Əd-dəllu aləl xayr kəfəirihi. Xeyrə səbəb olan onu etmiş kimidir. Sənin sözün və əməlinlə bir çox insanlar hidayət ola bilər. O səslər, o dəstlər, o rəddiyələr bir çox insanlara çata bilər. Həmçinin qeyd eləmək lazımdır ki, biz bir müsəlman olaraq niyə görə narahatçılıq bizi bürünmür ki, bugün Peyğəmbər sallallahu aleyhi ve sellemin səhih hədislərini inkar edən insanlar var və buna qarşı mübarizə aparırlar və onların dərslərini böyük bir kütlə izləyir, rəy yazır və layiq qoyur. Amma sünnəni müdafiə edən insanlar isə, sünnəni müdafiə edən qardaşlarımız və bacılarımız isə baxırsan bu məsələdə səhlənkardırlar. Əlbəttə yaraşmaz bir sələfiyə mən Muhammed sallallahu aleyhi ve sellemin sünnəsini müdafiə edirəm deyən bir kişi və qadına yaraşmaz ki bu məsələdə səhlənkarlıq eləsin. Əgər sən bu əməllə, bu sözlə dəvətə fayda verə bilirsənsə, o faydanı ver. Allah Taala başqa bir ayda buyurur ki: "Fəmən ya əməl misqalə zərrətin xeyran yara." Kim zərrə qədər xeyir əməl edərsə, onun əvəzini Allah Taala ona verəcək. "Və mən ya əməl misqalə zərrətin şerran yara." Kim zərrə qədər şərlə əməl eləsə, onun əvəzini verəcək. Alacaq Allah Taala. Həmçinin Allah Taala başqa bir ayda vurur ki: "İnnəlləzinə əmənu və əməlussalihat innə la nudiu əcra men əhsənə əmələ." O kəslər ki iman gətirib salih əməllər edərlər, onların əməllərini heç vaxt boşa çıxartmarıq. Sənin bir sözün və əməlin böyük bir kütlənin hidayət olmasına səbəb ola bilər və qiyamət günü Allah Taala ona görə sənə böyük savablar verə bilər. Hətta özün də deyəcəksən ki, ya Rab, bu mənim hansı əməlimə və hansı sözümə görədir? Allah Taala ola bilsin sənə deyə bilər ki, sənin o əməlinə görədir. Yazdığım Allah bərəkət versin sözünə görədir. Əsas ixlasdır. İxlasla hər birimiz Peyğəmbər sallallahu aleyhi ve sellemin gətirdiyi haqq dinin, onun dediyi səhih hədislərin müdafiəsinə qalxsaq, Allah da bizi müdafiə eləyəcək. Niyə görə? Çünki biz Allahı, onun Rasulunu, onun dinini müdafiə eləyirik. İnna Allaha yudafiu anillezina amanu. Allah kimi müdafiə eləyir? Haqq əhlini. Allah Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsini deyən, onu yaşayan, onu gözəl şəkildə əxlaqla, ədəblə, səbirlə, hikmətlə, təmkinlə insanların içində yayanları müdafiə edəcək. Allah təala müdafiə eləmir kafirləri, Allah təala müdafiə eləmir müşrikləri, Allah təala müdafiə eləmir münafiqləri, zındıqları, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsini inkar edənləri Allah təala müdafiə eləmir. Allah təala müdafiə eləyir kimi haqqa və haqq əhlinə yardım edənləri. Ona görə əgər bizdən tələb olunan budursa, bu yolla biz dəvətə yardım eləyə biləriksə, hər birimiz özümüzə sual verməliyik. Nə üçün biz dəvətimizi, Quranı, sünnəti bu xeyirdən məhrum eləməliyik? Ona görə hər bir dinləyən qardaşlarıma və bacılarıma tövsiyə oldu ki, bu yolla Allahın dinini, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətini çox insana çatdıra bilərik və bu yolda səhlənkarlıq eləməyək. Necə Şeyx Rabi Həfizəhullah deyir, Əl-ciddu bil-ciddi. Ciddilik, xeyir, ciddi olmaqla əldə olunur. Vəl-xirmən bil-kəsəl, məhrumiyyət isə tənbəlliyindir. Bir dəqiqə vaxtın gedəcək və ya gedməyəcək, daxil olub Allah bərəkət versin demək və bu işarəni qoymaqla böyük bir xeyir verə bilərsən. Allahdan sili ki, Allah Taala bizim hər birimizi Qurana, sünnətə yardım eləyən və onun keşiyində duran qullarından eləsin. Vəl-hamdülillahi Rabbil ələmin.